Salam cemaat. Cemaat demirəm. Pulgir falçılarınız və rüşvətxor nazirləriniz kimi. Cemaat deyirəm. Deyin görüm dolana bilirsinizmi? Dolandığınıza əminəm. Məmurlar sizi hər gün barmağına doluyur. Dəyərli izləyicilər, kanal 13-ü izləyirsiniz. Bumerang verilişi qaldığı yerdən öz buraxılışlarına davam edir. Arzu Sayadoğlu'nun təqdimatında yayımlanan bu teleproqramda Azərbaycan xalqından hesabatsız şəkildə cinayət və rüşvət yolu ilə uğurlanan bütün məmur fırıldaqlarını talanan milyardları araşdırıb sizə təqdim edirik. Sizdən önəmli bir xahişimiz var ki, mütləq şəkildə verilişimizi sonacan izləyəsiz və elə bu anda bəyənəsiz. Yolumuz hüquq, jurnalistika və xalq yoludur. Bu merangda ranklı və ranksız oliqarxlarımızın hoqqaları ilə sizləri tanış edirik. Bilməyənlər üçün deyək ki, bu merang sözü cingildəmək və uğultu anlamına gəlir. Digər tərəfdən Avustraliya yerliləri olan aborigenlər, keçmiş Misirlilər, Avropalılar və bəzi Hind qəbilələri tərəfindən ov silahı olaraq istifadə edilən yastı, ucu sivrək və əyri bir zopadır. Bizim isə silahımız kəsərli sözlərimizdir. Beləliklə, bugünkü buraxılışda bu merangın bum-bumunu öz milyonları ilə silkələyən və illərdir Sumqayıtda özünə dəbdəbəli padişahlıq quran Sərvət Kralı, Akula, timsah ləqəbləri ilə tanınan milyarder icra başçısı Zakir Fərəcovdan danışacağıq. O elə belə adam deyil, Bakıdan Türkiyəyə, Sumqayıtdan Avropaya qədər biznes sahibidir, elə bir icra başçısıdır ki, varidat sərvətləri, şirkətləri, əmlakları az qala yerə göyə sığmır. Ölkələri aşır, ölkələri. Onun işi milyardlarladır, milyardlar. Milyonlar. Milyon nə mənədir ki? O başqa məsələdir ki, qocaman icra başçısının sərvətləri nə sənədir, nə mənə. Bəlkə də nə mənədir. Zakir Fərəcov. İnsan qətl etdirmək, tamah, torpaq hərisliyi, batırılmış qan, çoxsaylı cinayət, xalqdan oğurlanan milyardlar, quldurluq, suiqəst, azdırılmış istintaq, Heydər Əliyev mərkəzini söktürmək kimi saymaz yanalıq, dövlət başçısı İlham Əliyev sərəncamlarına məhəl qoymamaq və Türkiyə bayrağını endirtmək. Bütün bunlar Zakir Fərəcovun kimliyini, obrazını cızan və mətbuatın yazdığı xəbərlərdir. Məlumunuz olsun ki, Zakir Fərəcov özünü prezidentə bərabər tutan və ölkədə ehtiyat fondu yaradan tək icra başçısıdır. Bəli, bəli, o 15 ildir Sumqayıtda Fərəcovlar krallığı qurub. Yuxarıdakı mənfi təqdimat azmış kimi Google sistemində yoldaş başçı ilə bağlı araşdırmamız üçün axtarış etdikdə Zakir Fərəcovun adı çox milyonluq saxta tender oyunlarında, Saray Bələdiyyəsinin sədrini öldürtdürməsində və mənzilinin yandırılmasında, Sumqayıtda ən gəlirli sahələrə öz qohumlarının yerləşdirilməsində, eləcə də avtoyuma, dəmir skamya, çilçıraq biznesində hallandırılır. Həmkarlarımız yazır ki, dayısına güvənən bacı oğlu isə Sumqayıtda ağaçlara divan tutur. Şəhərin yaşıllıqlarına əməllicə soyqırım yaşadır. Dəyərli xalqımız, adında bu qədər cinayət ittihamı olan birisi dövlət kreslosunda deyil, demokratik ölkələrdə zindanda cəzasını çəkərdi. Hüquq sistemi sussa da, xalqın qəzəbi hesab soracaq, təbii ki. Bir çoxlarınıza yoldaş Fərəcovun icra başçısı maaşı ilə necə milyarder olması maraqlıdırsa, bildirək ki, at ilində doğulan tamahkar başçı bir vaxtlar bulvar reketçiliyi edərək biznesmenlərə qara günlər yaşadırdı. Kiçik biznesmenlərə 50 min, iri obyektlər üçün 100 min manat tavan qoymuşdu. Vay o günə ki, onlar bu reket fason əmrə tabi olmayaydı. Pulun var ya da yoxdur, dəxili yoxdur. Fərəcovun tavanını vermədinsə, pişiyini tavana dırmaşdırardı. Atbaz başçı. Mətbuatın yazdıqlardı bunları. 2018-ci ildə oğluna böyük sarayda etdirdiyi dəbdəbəli, təmtaraqlı toyla mətbuatın gündəminə gələn Fərəcov, toyda pul yığdırmaması ilə gündəmə gəlmişdi. Mövzumuzdan uzaqlaşmadan bildirək ki, təqaüd yaşı keçsə də vəzifəsindən qopmayan 68 yaşlı qocaman milyarder
Zakir Fərəcovun bitmək bilməyən şirkətləri, xeyli restoranları, şadlıq sarayları, ticarət mərkəzi, bahalı villaları, mənzilləri, yaşayış massivi, estetika və ticarət mərkəzləri, müxtəlif daşınmaz əmlak və çoxsaylı obyektlər var. Bu sadalayacaqlarımız sizin üçün söz birləşməsi kimi gələ bilər, ancaq adamın bu əmlaklarının hər birinin dəyəri 10 milyonlarla ölçülür. Araşdırmadakı siyahısı bitməyən həmin məlumatı olduğu kimi sizə təqdim edirik. Restoran və obyektləri: Sumqayıtda Şəhanə Şadlıq Sarayı, Novxanıda dənizin kənarında Kalyon Restoranı, Yeni Bulvar ərazisində Dəniz Restoranı, Sumqayıtda AST Petrolu, ki burada da 50% şərikliyi var. Kimin? Zakir müəllimin. Sumqayıtda Səda Store, 13-cü mikrorayonda Gold Qayalı Super Ticarət Mərkəzi, ki burada da 50% şərikliyi var. Şəbəkə deyirəm sizə, dəyərli cəmaat, şəbəkə. Sumqayıt bulvarına bitişik, yaşayış massivi, bəli-bəli massiv. Siz 20 il çalışıb 3 otaqlı ev ala bilmirsiniz, dəyərli izləyicilər. Ancaq Fantomas başçı 2000 manatlıq icra başçısı maaşı ilə görürsünüz də nələrə sahiblənib. Davam edirik. Türkiyədə Quşadasında Norf adlı bistro kafesi, sushi və balıq restoranı, Sumqayıtın 44-cü məhəlləsində Norf adlı şirəli içkilər istehsalı və oldu 10. Siyahıya davam edirik. Təkcə buraya can sadaladıqlarımızın qiyməti 100 milyon manatı ötüb keçir. Ey cəmaat! Türkiyədə eyni Norf markalı içkilərin istehsalı, qızının idarə etdiyi Uvento gözəllik salonu, eyni adlı estetik mərkəzi və Kimyaçılar Sarayının qarşısındakı Zəfəran restoranı. 15 illik icra başının Sumqayıt Krallığı bununla bitərmi sizcə? Əlbəttə ki, xeyir. Araşdırmacı jurnalist Həbib Müntəzir yazır ki, Zakir Fərəcov Sumqayıta gələndən bəri rəsmi sərəncamlarla şəhər üçün 50 milyondan çox vəsait ayrılıb. Halbuki bu qədər pula yeni şəhər salmaq olardı. Bəs bu qədər pul haralara gedib, kimin və ya kimlərin cibinə axıb? Həbib soruşur. Onun bu sualının cavabını biz tapmışıq. Bəli, yoldaş icra başçısı, daha doğrusu baş icraçı, bir vaxtlar fəhlələrin puluna susaması ilə gündəmə gəlmişdi. Saymaz yana məmurumuz, fəhlə özünü sən də bir insan mı sanırsan? Ədası ilə onların gününü qara etmişdi. Mətbuat yazır ki, beləcə Zakir Fərəcov ölkə rəhbərliyinə qarşı vətəndaşlarda ciddi etiraz formalaşdırır. Zakir Fərəcovun çevrəsində dəfələrlə özünü də səsləndirdiyi kimi qohumu dediyi xüsusi mühafizə xidmətinin rəisi Bəylər Əyibova güvənərək törətdiyi bu əməllərin hesabını xalqın və qanunun keşikçilərinin soracağı günü səbirsizliklə gözləyirik. Bizim işimiz korrupsiya faktlarını araşdırmaq, işıqlandırmaq və xalqdan oğurlanan milyonlardan hər kəsi agah etməkdir. Keçirik mətbuatın Akula adlandırdığı Zakir bəyin zırıltı obyektlərinə. Mənzil və villaları. Qurt dərəsi və Novxanı bağlarında 6 dənə villası, Zorat kəndində bir villası oldu 22, Türkiyədə İzmirin Quşadasında villası, Sumqayıtın 29-cu məhəlləsi ev 17/18, yenə mənzil 6 ünvanındadır bu da, Binəqədi rayonu Musabəyov küçəsi 20 ünvanında mənzil oldu 25, 3 dənə Sumqayıtın 21-ci mikrorayonda qızlarına məxsus çox mərtəbəli villa, Novxanıda hektarlarla bağ sahəsi, hektarlarla. Adam 5-də il yarımdır ki, Sumqayıtda icra başçısıdır, dəyərli izləyicilər. Ancaq gəlin görün ki, sərvəti tükənmir. Sayırsan, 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 amma bitirə bilmirsən. 29. Zakir bəy həm də tikinti maqnatıdır. Saray kəndi ilə Sumqayıt körpüsünə qədər olan yeni yaşayış massivi onundur. Adam bir şəhərdən digərinə uzanacaq qədər tikilib binalara sahib olan əmlak imperatorudur. Buraya qədər sadaladıqlarımız bütövlükdə 250 milyon manat edir, dəyərli izləyicilər. Bu, nəzəri bir hesablamadır. Təkcə nəzəri hesablamayla. Görürsünüz də, siz hər gün ahlar, uflar edərək qəfəs çırpıntılar içində yaşayırsınız. Xəbərsizsiniz, məzlumların ahı üzərində qurulan imarətlər, malikələnələr, restoranlar, şirkətləri var adamın. Xalqın, kasıbların və fəhlələrin əmək haqqından, büdcəmizdən kəsilərək hesabasız şəkildə qurulan bu milyardlıq biznesin taliyinin yaxşı olacağı əmin görünmür. Necə deyirdi? Alma məzlumun ahını, çıxar ahəstə, ahəstə. Məlumunuz olsun ki, timsah ləqəbi ilə tanınan Zakir Fərəcovun çox milyonluq şirkətləri də varmış. Bəli, bəli, şirkətləri. 30. Əsnayə MMC şirkəti kürəkəni Əkrəmindir.
əsnəmək tutmasın sizə. Hələ davam edirik. LC 2008 MMC şirkəti kürəkəni müşviqindir. Ramel 2000 fərdi firması, o da kürəkəni müşviqindir. Ruslan S tikinti şirkəti, o da qardaşı oğlunundur. 34-cü və Sumqayıt bulvarında oğlunun adında Poseidon adlı restoran inşa etdirib. Fərəcov bəy bunu isə oğlu Pərvin Fərəcovun adına sənədləşdirib. Şirkətlərinin hesabladıqda 350 milyon manat edir. Dəyərli izləyicilər, buraya qədər olanlar. Ey Azərbaycan xalqı! Amma hələ milyarda çatmadı. Agah olun ki, milyarder Zakir müəllim dövlət başçısının 4 oktyabr 2016-cı il tarixli sərəncamına əsasən ikinci dərəcəli vətənə xidmətə görə ordenindən təltif edilib. Bu azmış kimi 2019-cu ilin noyabrında isə dövlət başçısı İlham Əliyev tərəfindən birinci dərəcəli vətənə xidmətə görə ordenindən təltif edilib. Milyarder başçımız. Mətbuat yazır ki, əslində Abşeronun icra başçısı, yəni baş icraçısı İradə Gülməmmədovaya məxsus biznesin 90%-i Zakir Fərəcova məxsusdur. Abşerondan söz düşmüşkən yoldaş başçı, bacısı oğlu Məhəmməd Həsənovu Abşeron rayon icra hakimiyyəti başçısının birinci mavini postuna gətirməklə işini daha da etibarlı tutmağa çalışıb. Ortada pul, sərvət var axı. Nəzarətsiz buraxmaq olmaz onun təbirincə. Adının anlamı yaradıcı, dəyişkən, deyən, zikr edən olan Zakir Fərəcov əməlləri ilə adına tərs düşüb desək, yanılmarıq sanırım. Yadımdadır, Zakir Fərəcovla bağlı dəfələrlə mətbuatda Sumqayıt çimərliyindən Novxanı çimərliyinə qədər olan ərazidə balıq ovunu qadağan etməsi kimi dövlət sularını şəxsi mülki hesab edərcəsinə xəbərləri yazılmışdı onun haqqında. Həmçinin Zakir Fərəcov operativ qərargahın tələblərini pozaraq geniş tərkibli iclas da keçirmişdi və xalqımızı cərmələyən operativ qərargaha, qanunlara, elə həm də baş nazirə saymazyanalığını kameralar önündə göstərmişdi. Deyirəm axı, Zakir Fərəcov elə-belə adam deyil. Sumqayıtın kralıdır adam. Üstəlik, yoldaş Fərəcov yeznəsi Pərvin Əsədovu da yaxın dostu olan Eldar Mahmudovdan xahiş edib, keçmiş Milli Təhlükəsizlik Nazirliyində işə götürtmüşdü. Haraya? Qaradağda rəis təyin etdirmişdi. Məlumunuz olsun ki, bir vaxtlar qanunun önünə çıxarılan və dövlət başçısının işdən çıxartdığı Eldar Mahmudovun adı Zakir Fərəcovla bağlı çoxlu sayda cinayət əməllərində hallanır. Zamanla həmkarlarımızın yazdığı bütün şübhəli məqamlar ortaya çıxır. Daha maraqlı fakt isə Güləbirli Vaqif və Zakir Fərəcovun dövlətdən daşıdığı milyonların hansı ölkəyə gizlədilməsidir? Mətbuat yazır ki, həmin ölkədə icra başçısının səfir olan oğlunun dəstəyi ilə Azərbaycandan çıxarılan milyonlar banklara köçürülür. Dövlət qurumlarından gizlədilən milyonlar hazırda həmin ölkənin banklarında Fərəcovların hesabına qoyulub. Bunlar sərəncamlarla vətənə xidmətə görə ordenlərlə təltif edilən Sumqayıtın milyarder icra başçısı Zakir Fərəcovun gerçək pasportudur. Əslində Zakir Fərəcovun əməllərini, korrupsiya faktlarını araşdırdıqca etiraf edim ki, həyatımın dəhşətlərini, təəccüblərini yaşayıram. Bu qədər kriminal, şübhəli əməlləri nəyə güvənərək xalqa və dövlətə qarşı edə bilmək olar deyə beyin dondurucu suallara cavab axtarmaq istəyirəm. Onu deyim ki, başçı önünə gələn bütün imkanlı sahibkarlardan, biznesmenlərdən şapka tələb edirmiş. Şapka demişkən, şapka gəlsin, həyəcanlanmayın. Bu şapka məmuruz ki, o şapkadan deyil. Verilişimiz yekunlaşmaq üzrədir. Əslində, Zakir Fərəcovun qanunsuz soqqalarını, əmlaklarını etiraf edim ki, tək verilişə sığdırmaq mümkünsüzdür. Biləsiniz ki, Fərəcovun biznesinin bir ucu Avropaya qədər gedib çıxır. 22 illik vəzifədə nələr etməyib, onu Allah bilir. Biz isə öz bildiklərimizi, oxuduqlarımızı işıqlandırdıq. Xəbəriniz olsun ki, yoldaş Fərəcovun Vaqif Əliyevin dostu ilə 12 milyonluq saxta tender oyunlarından və məhkəmədə cinayət törətdiyi ispat edilən keçmiş nazir Eldar Mahmudovun onun cinayət əməllərindən uzaq tutması da yazılıb və bu bizim diqqətimizdən qaçmayıb. Necə düşünürsünüz? Fərəc soyadının anlamı çətinlikdən qurtulmaq olan Zakir bəy vətənə və xalqa qarşı etdiyi bu qanunsuzluqlardan hakimlər qarşısında yaxa qurtara biləcəkmi? Allah fərəc versin demirik. Millətimizə isə Fərəcov kimilərdən və əcil fərəcum deyirik. Dəyərli izləyicilər, bizə dəstək olaraq verilişimizi bəyənməyi və fikirlərinizi yazmağı unutmayın.
paylaşımlarınızla bizə yardımcı olabilirsiniz. Bacarın, salamat kalın. Ancaq mat kalmayın. Mat edin.